Salam əziz dostlar və yoldaşlar, kanalımda xoş gördük sizləri. Bu günlərim izləyicilərimizin xahişi ilə zəhərlənmə və dabaq xəstəliyi haqqında video paylaşmaq istəyirik. Əgər sizi də hansısa xəstəlik, hansısa mövzu, hansısa bir müalicə maraqlandırırsa, həmin xəstəlikləri şərt bölməsində qeyd edirsiniz, videolar hazırlayırıq və sizinlə paylaşırıq. Mövzuya keçməmişdən əvvəl kanalıma hələ də abunə olmamışsınızsa aşağıdan abunə olun kanalıma və vacib məqamları qaçırmaq istəmirsinizsə mövzunu axıra qədər izləməyə çalışın. Deməli, əziz yoldaşlar, zəhərlənmə hər bir heyvan saxlayanın başına gələcək bir hadisədir. Heyvanlarında zəhərlənmə görsənir. Zəhərlənmənin müxtəlif növləri var, müxtəlif səbəbləri var. Hətta sudan belə su zəhərlənmələri də deyirik. Sudan belə zəhərlənmələr olur. Yediyi qidadan, otdan, yemdən, bunların hamısı barəsində danışacağıq. Deməli, yem heyvanlarında çoxlarımız kukuruz yemlərdən istifadə edirik. Məlum məsələdir ki, kukuruz yemlər nəmişliyi biraz özünə çox çəkən bir qida növüdür. Ümumiyyətlə, tək kukuruz yemdən yox, arpadır, kəpəkdir, bunların özünün də keyfiyyətinə, nəmli olub-olmamasına diqqət edin. Deməli, əziz yoldaşlar, sizə bir dənə tövsiyəm var, bunu vərdiş halına alın, bu tövsiyəmi vərdiş halına alın, çalışın ki, tövsiyəm nədir? Heyvanımız fərqi yoxdur, istəyir zəhərlənsin, istəyir başqa bir xəstəlik olsun, qarın ağrısın və yaxud da ki, öskürsün. Birinci növbədə atacağınız addım heyvanın temperaturunu ölçmək olsun. Çünki temperaturu dəqiqləşdirmək bizə xəstəliyin düzgün diaqnozunu qoymağa imkan yaradır. Həmçinin də hansısa antibiotik, hansısa dərman seçimində də bizə yardımcı olur. Ola bilər ki, temperatur aşağı və yaxud da həddindən çox yuxarı olar. Bu zaman elə antibiotik seçə bilərik ki, bilməyərəkdən, elə antibiotik seçə bilərik ki, heyvanda əks təsiri ola bilər və yaxud da ki, müalicədən nəticə ala bilmərik. Mövzumuz zəhərlənmə olduğuna görə əksər vaxtı zəhərlənmələrdə temperatur aşağı düşür. 38-38.5 düşür. Bu qoyun üçün də bu qaydadadır. İri buynuzlu heyvanlar üçün də bu qaydada olur. Deməli, temperatur aşağı düşür. Bu normal haldır. Müalicədən sonra nizamlanır temperatur. Və ikinci növbədə heyvanın qanına baxmaq lazımdır. Heyvanın qanı zəhərlənmələrdə əksər vaxtı qatlaşır və qaralır. Bir də rəngin qara olmağı sizi çaşdırmasın. Adicə ağciyər və ağciyər soyuqluqlarında və qarın ağrılarında da heyvanlarda görürsünüz ki, qanda qaralmalar olur. Yəni, bunlar bir-birinə oxşar əlamətlərdir, amma qanın qatılaşması bu konkret zəhərlənmənin əlamətidir. Bir də ki, əziz yoldaşlar, zəhərlənmənin bir xarakterik əlaməti var ki, heyvanda köp olur və yaxud da ki, zəhərlənmə nəticəsində köp olmasa belə mədə funksiyasını dayandırır. Yəni, qəbizlik müşahidə olunur heyvanda. Heyvan bir sutka yeməməyinə baxmayaraq, heyvana baxırıq ki, mədəsi dolu vəziyyətdə qalıbdır. Yəni, normalda yeməyən heyvanın ortasından keçər, qarnı boşalar. Amma bunda belə deyil. Bu halda nə etməliyik? Yenə də zəhərlənmədə birinci atacağımız addım qan almaqdır heyvanın vəziyyətini yüngülləşdirmək məqsədinə. İkinci atacağımız addım heyvanda əgər ki heyvanda köpbə varsa, heyvana çayını soda istifadə eləməkdir. Hamısının evində tapılan bir maddədir bu. Çayını sodanı necə istifadə edirik? Deməli, köpbə olduğu hallarda 100 kilo canlı ağırlığa 3 xörək qaşığı hesabı ilə 1 litr suya, illiq suya amma qatışdırıb vermək şərti ilə niyə illiq suyu deyirəm? Heyvanı soyuqlatmamaq məqsədinə. Çünki heyvanda soyuq su olanda, yəni soyuqlaya bilər, əlavə bizim maddi baxımdan xərcə sala bilər və yaxud da başqa bir xəstəliyin oyanmasına səbəb ola bilər. Bu minvalla çayını sodanı içizdirik, 15-20 dəqiqə ərzində heyvanın köpü yatır. İkinci görəcəyimiz addım isə heyvanda yenə də qəbizlik varsa köpü yatandan sonra və yaxud da köp yoxdursa, biz qəbizlik problemini Glauber duzu da deyirik, İngiliz duzu da deyirik, natrium bikarbonat da deyirik, nəsə yekunda işlətmə duzu deyirik, hamımızın başa düşdüyümüz tərzdə işlətmə duzu verməliyik. Deməli, işlətmə duzunun canlı ağırlığa 100 kg canlı ağırlığa 150 qram hesabı ilə istifadə etməliyik. 200 kg canlı ağırlığa 300 qram, 400-450 qram hesabı ilə istifadə edirik. Bu dərmanın mənfi təsiri yoxdur, heyvanı zəhərləmə xüsusiyyəti yoxdur. Bunun ancaq məqsədi, iş prinsipi mədə bağırsaqda işlətməkdir. Yəni, mədə bağırsaqda qəbizlik problemini aradan qaldırmaqdır. Və bundan da sonra qəbizliyi də götürdükdən sonra heyvanda məlumdur ki, iştahsızlıq meydana çıxır. Həmçinin qəbizlik nəticəsində bilirik ki, mədədə qışqırma çürümə prosesləri gedir ki, bu da zəhərlənməyə səbəb olur, hətta yüngül zəhərlənməyə bilə səbəb olur. Buna görə də sadəcə və sadəcə ringerdən istifadə etməliyik. Və əziz dostlar, ringerdən də əlavə
Yəni heç nə qatmırıq ringerin içərisinə, sadəcə ringerin özünü qoşuruq damar içi və salam bununla da heyvanımızın iştah problemi, zəhərlənmə problemi qaydasına düşür. Və zəhərlənmədə vacib olan bir məqamı sizə çatdırım, daha doğrusu ən vacib istifadə olunan dərmanı, bu fosfalin elementidir. Fosfalin zəhərlənmədə çox gözəl, möhtəşəm bir effekti var. Bunun funksiyası qaraciyəri qorumaqdır. Məlum məsələdir ki, istənilən bir xəstəlikdə, hətta zəhərlənmə olsa belə, birinci zədələnən orqan qaraciyəri olur. Niyə? Çünki qan funksiyasını itirir və qan da qaraciyərdən keçdiyinə görə birinci təsir göstərdiyi qaraciyərdir. Biz qaraciyəri sağlam tutmalıyıq ki, digər problemləri qaydasında saxlaya bilək. Çünki qaraciyər əgər düzgün funksiyasını yerinə yetirməsə, məlumdur ki, başqa bir xəstəliklər meydana çıxar. Birinci növbədə immunitet aşağı düşər, ikinci növbədə metabolizma pozlar, heyvanda qəbizlik və yaxud da ishal əlamətləri görə bilərik. Ümumiyyətlə, bütün sistemə təsir var. Deməli, bunda nə cür istifadə edirik? 100 kg canlı ağırlığa 5-6 qram hesabı ilə vura bilirsinizsə zəif damarici şəkildə vurursunuz, vura bilmirsinizsə əzələyici vurursunuz. Bunu 3 gün ardıcıl şəkildə istifadə edəsəz möhtəşəm bir effekt alarsınız. Bu dərmanın sistemlə qarşılıqlı təsiri bu qaydadadır. Ya sistemlə yarım saat əvvəl istifadə edirsiniz və yaxud sistemlə yarım saat sonra istifadə edirsiniz. Çox möhtəşəm də bir effekt alasınız. Bu həm zəhərlənməni götürür, həm qaraciyərin iş prinsipini bərpa eləyir, həmçinin heyvanın iştahına müsbət təsiri var. Ümumiyyətlə, bu dərmanın keçən videomuzda danışdığımız kimi aktivet kimi geniş bir təsiri vardır. Hətta bu dərmanın belə bir müsbət xüsusiyyətini də deyim, aktivetlə paralel şəkildə əgər bordaq heyvanlarınıza istifadə etsəniz, çox möhtəşəm bir şəkildə heyvanlarınız kökələr. Bu dərmanın başqa bir gizli bir xüsusiyyətini də deyim sizə, heyvanda əzələ sistemini formalaşdırır. Ona görə deyirəm ki, yem danalarınızda çox möhtəşəm bir nəticə ala bilərsiniz. Faktiki də nəticə verir, aktivitlə paralel vəziyyətdə vursanız möhtəşəm bir effekt alarsınız. İndi isə əziz yoldaşlar, keçək dabaq xəstəliyinə. Mənə elə gəlir ki, zəhərlənmə barəsində kifayət qədər məlumat verdim, onun müalicəsi haqqında məlumatlar verdim. Yəqin ki, işinizə yarayar. Deməli, əziz yoldaşlar, dabaq xəstəliyi infeksionlu xəstəlikdir. Dabaq heyvanda 3 formada özünü göstərir. Ağız forması, dişi heyvanlarda yelin forması və dırnaq formasında. Dabağın profilaktikası üçün onun vaksinini vurmağınız hökmən vacibdir. İndi sual yarana bilər ki, vaksin vururuq, yenə də düşür. Vaksin vurmağın mühüm əhəmiyyəti vardır. Dabağın əvvəlcə qeyd edeyim ki, 9 növ vardır. Vaksin isə onun 5-6 növünə qarşı təsir göstərir. Yerdə qalan müəyyən növlər var ki, onlar yüngül növlər olduğuna görə, yəni onun hamısını vaksinin içərisində yerləşdirə bilmirlər. Əsas qorxulu növləri hansıdırsa, onun vaksinini istifadə edirik ki, yoluxsa belə yüngül şəkildə keçirsin. Mən dabağın ümumi əlamətlərindən danışmaq istəyirəm. Dabağın ümumi əlamətləri, xarakterik əlamətləri, məsəl üçün dırnaqdan tutubsa, dırnaq arasında qızartılar, irinli yaralar, burada çünki stafilokoklar, streptokoklar formalaşır, çirkə iltihaba səbəb olur və xarakterik də əlaməti dırnağın sanki bir coraf kimi deməli, ayaqdan çıxmasıdır. Dırnaq qopur çıxır. Yelindən tutduğu zaman yelin dərisi də eyni qaydada, yəni gözlə görsənən iri göz yaraları əmələ gəlir, çirkili, iltihaplı olur, hətta müəyyən hallarda süd bəzlərinin qopub düşməsinə qədər təsir göstərir. Ağızdan yoluxma nəticəsində isə, deməli, heyvanda uzun ağız suyu axıntıları olur, hətta köpüklənir ağzı. Deməli, damaqda, dilin üzərində, burnun aynasının qarşısında, burnun aynasının qarşısında, deməli, yaralar, qabığı qopan yaralar əmələ gəlir. Deməli, dabağın ağızdan yoluxmasının xarakterik bir əlamətini də deyim ki, heyvanın ağzı köpüklənə, yəni marçıldadır ağzını. Yəni, başa düşməyiniz üçün bu tərzdə deyim ki, ağzını marçıldadır. Bu dabağın xarakterik əlamətidir. Dabaq digər xəstəliklərdə oxşur. Məsəl üçün, elə ola bilər ki, otun çöpü bata bilər damağa, onun sayəsində də heyvanda ağzında köpüklənmə yox, ağzında su axıntısı meydana gəlir. Bir də stomatitdə. Stomatit damağın iltihabıdır, o da ağız boşluğunun xəstəliyidir. Yəni, stomatitdə ni şəkillərlə göstərirəm, dabaqda, dildə, damaqda yaralar soyulub çıxır, amma stomatitdə isə sadəcə görsənən yara əmələ gəlir, onlar soyulmur. Bax, bununla, stomatitlə dabağın fərqi budur.
Çoxlarımız müalicə eləmək istəyirik heyvanı. Yəni bir şeyə qeyd edeyim ki, əziz yoldaşlar, dabağın konkret müalicəsi yoxdur. Çünki infeksionlu xəstəlikdir. İnfeksiyaya antibiotiklər təsir etmir. Bunu bir növ yadınızda saxlayın, konkret şəkildə. Əgər müalicə eləmək istəyiriksə, əslində müalicə eləməliyik də. Niyə? Məqsədimiz nədir? Çünki infeksionlu xəstəliklərdə immunitet aşağı düşür. Məlum məsələdir ki, canlı orqanizm olduğuna görə heyvanlarda immunitet düşdüyü üçün aşağı başqa bir xəstəliklər meydana çıxır. Çoxlarımız rast gəlmişik ki, öskürməyən heyvanlar dabaqdan sağaldıqdan sonra öskürməyə başlayırlar. Və yaxud da kök heyvanlar dabaq sağaldıqdan sonra arıqlamağa başlayırlar. Və yaxud da başqa bir xəstəliklər meydana çıxır. Bu immunitetin aşağı düşməsi nəticəsində ikincili infeksiyaların baş qaldırmağına səbəb olur. Yəni onların inkişafı üçün əlverişli şərait yaranır. Bu zaman biz hansı antibiotiklərdən istifadə etməliyik? Hökmən şəkildə bədən gücləndirmək üçün Activate-dən istifadə etsəniz möhtəşəm bir effekt alarsınız. İmmunitetin, yəni yüksəltmək məqsədilə. ADE vitaminindən istifadə edə bilərsiniz. Fosfalinin özündən istifadə edə bilərsiniz. Ümumilikdə, yəni vitamin komplekslərindən istifadə etmək vacibdir, mühümdür. Antibiotik kimi isə istifadə edin penistrep, istifadə edin megasil, yəni amoksasilin tərkibli dərmanı çox gözəl nəticəsi vardır. İstifadə edin Ceftifur. Yəni Ceftifurun özü də gözəl bir nəticə verir. Ceftifur bu saydığım antibiotiklərdən daha mükəmməldir. Çünki Ceftriaxon tərkibli yeni bir nəsil antibiotikdir ki, harda ki iltihab, çirk, harda ki problem varsa, ora birbaşa təsir göstərə bilir. Və bir də ki, vitamin istifadə etmənizə baxmayaraq, əziz yoldaşlar, heyvanınızda iştahsızlıq, zəif yemək görə bilərsiniz. Bu təbii haldır, çünki heyvanın ağız boşluğu tamamilə yaradır. Otun da çöpü, odunu biraz qalın şəkildə olduğuna görə heyvanı incidir. Bu halda onların yeməməsi normal bir haldır. Yəni, çox sıxılmayın ki, heyvanım yemir, arıqlayır. Yəni, bu normal haldır. Yəni, insanın öz ağzında yara olanda görürsünüz ki, biz yemək, qidalanmağa çətinlik çəkirik. Onda biz bu zaman nə etməliyik? Deməli, heyvanlarımıza çalışdığımız qədərindən kəpəyi isti su ilə qatışıq vəziyyətdə veririk ki, biraz da sulu xəsiyyət edirik ki, heyvan onu duru qida vasitəsi kimi yalasın, utsun. Yəni, ac qalmasın da belə deyək. Yəni, otu bir o qədər də versəz də onu yeməyə çətinlik çəkəcəklər. Amma yem verməyin, ha, sadəcə mən kəpəkdən danışdım. Tərkibinə çiğitdir, arpadı qəti şəkildə qatışdırmaq olmaz. Çünki dabağın özü də qızdırma verir bəzi halda. Və yaxud da ki, yem verərsiz, onun özü də qızdırma yarada bilər. Bu baxımdan siz sadəcə kəpəyi qaynar isti su ilə biraz da sulu xəsiyyət eləyərək verirsiniz ki, heyvan onu yalayıb, uda bilsin ki, ac qalmasın heç olmasa. Dabağın özünün də sağalma müddəti vardır, əziz yoldaşlar. Yəni, krip insana düşdüyü kimi, bir sağalma müddəti olduğu kimi, dabağın da sağalma müddəti var. Bu da heyvanın orqanizmindən, immunitetindən asılı olan bir şeydir. Heyvan var ki, dabağı 3 gün, 4 gün keçirdir. Heyvan var ki, 15 gün, hətta 1 aya qədər, yəni, çəkə bilir bu xəstəlik. Bunun da müalicəsini dedim və mühüm bir yaranı sağaltmaqdan ötəri də bir dənə də dərman vasitəsi deyim ki, Jemi spray dediyimiz, yəni quruducu, həm də tərkibində antibiotik olan deməli spreylərdən istifadə edə bilərsiniz. Bunun tərkibində həm oksitetrasklin, həmçinin də gensian violet vardır ki, yara qurutma xüsusiyyəti var. Bunları vurduğunuz zaman heyvan ağız boşluğuna və yaxud dırnağına və yaxud yelində olsun yelinə gündə 2 dəfə edə bilsəniz yaranı qurudub tez sağalmasına köməklik göstərə bilər. Əziz yoldaşlar, dabağın sağaltımında xalq təbabəti üsullarından da istifadə edirsiniz. Yəni burada da müəyyən yanlışlıqlara yol verirsiniz. Onu mən hansı düzgündə, hansı yanlışdır onu da qeyd edeyim ki, məlumatlı olasınız. Məsəl üçün, duzdan istifadə eləmək çox gözəl bir haldır. Mən də təsdiqləyirəm. Çünki duzun özü mikrobları öldürmək xüsusiyyəti var. Həmçinin yaranın sağalmağına da kömək eləyir. Amma çox şəkildə istifadə etməyin. Çünki yaranı eləcə də yandırır və yaranı təzələməsin deyə bir gün, iki gün istifadə eləsəz kifayət eləyər. Və digər arxasında digər dediyim dərmanlardan istifadə eləsəz sağalma görə bilərsin. İkinci növbədə isə çox insanlar spirtdən istifadə edir. Spirtdən çox istifadə etməyin. Adicə yaraya spirti vuranda yaranı yandırıb ta da dərinləşməyinə səbəb olur. Spirti çox istifadə etmənizi düzgün bilmirəm. Etsəz də o halda istifadə edə bilərsiniz ki, məsəl üçün 100 qramlıq aptek spirtini 1 litr suya qatışdırmaq şərti ilə, yəni dozasını aşağı salmaq məqsədi ilə bu qaydada istifadə edə bilərsiniz. Və digər başqa bir üsulu deyim, yəni üzr istəyirəm əvvəlcə ifadəmə görə, yəni sidik ifrazatından istifadə edirlər insanların çoxusu, yəni bu da düzgün deyil. Yəni siz duz olan yerdə, spirt olan yerdə və yaxud digər
James Frey olan yerdə valla bunu istifadə eləməniz düzgün deyil. Onsuz da onu sağaltmağına şərait yaratmır. Düzdür, çoxunuz fikirləşirsiniz ki, dizinfeksiya eləyir. Bu, bizə köhnə bir babalarımızdan, atalarımızdan gələn bir nəsihətdir ki, yəni mundarlamaqla bu belə düzəlir, amma bunlar hamısı yanlış bir fikirlərdir. Yəni, duzdan istifadə edin ən yaxşısı, spirtdən su ilə qatın istifadə edin və yaxud James Frey'dən bunlar daha məqsədə uyğundur. Beləliklə, əziz dostlar, bugünlük də bu mövzumuzun yekununa gəldik, çatdıq. Mənə elə gəldi ki, bildiyim bütün hər bir şeyi sizlə paylaşdım. Yəqin ki, maraqlı gəldi sizə, nəsə öyrənə bildiniz. Dediyim kimi, əziz yoldaşlar, hansı mövzu sizi maraqlandırırsa, şərh bölməsinə qeyd edin. Sevə-sevə həmin mövzuları işıqlandıraq, sizin üçün də maraqlı olsun, eləcə də bizim üçün də maraqlı olsun ki, bildiyimizi sizi kimi gözəl insanlarla paylaşırıq. Və bir də ki, izləyicimizin birinin boğazlığın planlaşdırılması barəsində bir mövzuya toxunmamızı istəyir. Bazar günü heyvanların boğazlığının planlaşdırılması haqqında danışacaq. Qısır heyvanlarda hansı iynələr istifadə etməliyik? Həvəsə gələn tutmayan heyvanlarda hansı iynələr istifadə edəcək, eləcə də off-sync proqramı haqqındakı iynə vurub heyvanımızı mayalayacaq və bu qısırlıq problemi həll olacaq. Həmin mövzunu izlədikdən sonra sizin heyvanlarınızın qısırlıqla bağlı bir problemi qalmayacaq. Görüşənə dək, çox sağ olun dostlar.